Salam əziz izləyicilərim, mən Feyyaz sizlərlənəm və sizə bizim firmamıza yeni gələn məhsul haqqında danışmaq istəyirəm. İki belə gözəl məhsulu sizə təqdim edəcəyim. Məhsulların biri ampula soliton kollagen, bu bədəndə yaranmış quru dəriləri aradan qaldırır, bu isə qara nöqtələri götürür. Sizinlə birlikdə bu məhsulu açmaq istəyirəm. Sizinlə birlikdə tanış olmaq istəyirəm. Məhsul haqqında çox danışılıb, çox işitmişəm və sizinlə birlikdə mən də tanış oluram. Çünki məhsul yeni gəlibdir, firmadan yeni götürmüşük. Qablaşdırması çox gözəldir, möhkəmdir. Və sizin yanınızda ilk dəfə açıram mən də kətinliklə. Unutmuşam ki, mən solaq edeyim. Hər zaman söz işlədirəm ki, mən solaq edeyim. Bəli, belə gözəl bir qablaşdırması var. Bu rəng çox xoşuma gəlir. Biz əlbəttə ki, buna göy deyirdik, mavi deyirdik. Lakin indi buna elektrik rəng deyirlər. Bilmirəm bu elektrik rəng haradan yaranıbdır. Bilən varsa çox xahiş edirəm rəhbərməsində də bunu qeyd eləsin. Mən də bilmək istəyirəm, çox maraqlıdır. Və bizimlə birlikdə yəqin ki, bəzi izləyicilər də bilmək istəyir. Bəli, belə bir məhsuldur. Ampula şəklindədir. Gördüyünüz kimi quru dərilərdən sizi azad edəcəkdir. Bu da Koreyanın məhsuludur, 30 ml-dir. Buyurun, baxın. Quru dərilərdən sizi azad edəcəkdir. Hansı ki, qabıqlı dərilər onlardan sizi azad edəcəkdir. Bəli, mənim sevimli rəngimin qabı geri qayıtdı. Üzü də çox güzel rəngdədir. Buyurun, tanış olun. Əlavə, hansı bir sual vermək istəsəz, məlumat almaq istəsəz, yaza bilərsiniz və məlumat verə bilərəm. Və belə bir məhsulu da bunu mən sizinlə birlikdə açmaq istəyirəm. Niyə? Çünki bu məhsulu özüm üçün də almışam. Müştərilərə təqdim etmək üçün də özüm üçün də almaq istəyirəm. Almışam. Çünki çox təriflədilər və mənim çox ehtiyacım da var. Sizinlə birlikdə açıram. Gördüyünüz kimi gözəl qablaşdırma qadır qalır. Yəni, sizin qarşınızda seçdik bunu və sizinlə birlikdə onunla da tanış oluram. Belə bir qab. Bu da gözəl sevdiyim rənglərdən biridir. Mask yazılıb üzərinə. Yaşıl çay. Maraqlıdır. Bu nə, necə bir şeydir? Bəli. Bunu açırıq və sürtürük. Burnumuzun, kənəmizə harada qara nöqtələr var, o hissəyə sürtürük və deyilənə görə qara nöqtələr sürtdükcə qara nöqtələr üzə çıxmağa başlayır. Mənim üçün də çox maraqlı olduğuna görə aldım özüm üçün də və sizin qarşınızda açdım. Hələ istifadə etməmişəm, lakin istifadə edənlər tərifləyir və ehtiyacım üçün, olduğu üçün aldım. Və qeyd etmək istəyirəm, mən çox zaman deyirəm ki, məhsulları istifadə edərək bölüşməyə daha çox sevirəm, çünki daha təqiq olur. Özüm istifadə etdiyim məhsullar haqqında daha ətraflı məlumatlar verirəm. Özüm istifadə etmədiyim, lakin yaxınlarım istifadə etdiyi haqqında və hətta müştərilərə satan zaman, istifadə edən zaman onlardan təcrübələrini bölüşməyini xahiş edirəm. İndi də bu videonu izləyən bütün izləyicilərimdən xahiş edirəm. Kimlərinizsə imkanı varsa, yəni vaxtı varsa, əlbəttə ki, qısa bir neçə dəqiqənizi ayıracaqsınız, bəlkə 2-3 dəqiqənizi bizimlə rəy bölməsində bu iki məhsul haqqında əgər istifadə etmişsinizsə, öz təcrübənizi bölüşün və biz də sizdən təcrübələr əldə edək, bölüşmək bu xoşbəxtlik gətirir, paylaşmaq bu xoşbəxtlik gətirir və insanlara yaxşılıq etməklə, onları bilgiləndirməklə siz özünüzdə böyük bir savab, böyük bir sülh, salamatlıq, xeyirdua əldə edirsiniz. Bəli, yaşıl çay deyilən bu məhsulu istifadə edən zaman sizinlə bir daha bölüşəcəyəm və əldə etdiyim məlumata görə doğrudan da qara ləkələri qabarıq bir formada çıxardır. Ümid edirəm ki, artıq sabah mən bundan istifadə edən zaman, niyə sabah dedim? Çünki artıq axşamdır, səhər oyanan zaman mən bundan istifadə edən zaman sizinlə öz təcrübələrimi bölüşəcəm. Unutmasam, öncə dərimdə olan nahiyyəni çəkəcəm, hansı ki, qara nöqtələr var və bunu istifadə etdikdən sonra da çəkəcəm, necə əvvəl və sonra, yəni bu formada sizə təqdim edəcəm belə. Bu qədər sifariş etmək istəyirsinizsə, qiymət və sifarişə görə, qiymət və sifarişə görə əlbəttə ki, ekranda olan nömrələrə, daha doğrusu nömrəyə üzr istəyirəm, nömrəyə zəng vurun və yaxud WhatsApp-ına yazın, əlavə məlumatları verək və gözəl olun, sağlam olun, xoşbəxt olun, artıq səsimdən yorğunluq hiss olunur, bəli, gecədir, yorulmuşam, sizə də gözəl rahatlıq, rahat gecə, sakit gecə arzu edirəm, sabahlarımız hər zaman xeyir duala açılsın. Əgər artıq bunu sabah izləyənlər varsa, onlar üçün gözəl gün arzulayıram. Hər gecənizi xoş, rahat bir yastığa başınızı qoyaraq tamamlayın və hər sabahınızı gözəl açın. Və əlbəttə ki, bizim kanalımızda bizimlə, bizi izləyərək bizə dəstək olun. Təşəkkür edirəm, çox sağ olun ki, izləyirsiniz və dəstəyinizi əsirgəməyin. Minnətdaram. Əziz izləyicilərimiz, mən videonu
həmin yerdə tamamlamadım. Videonu saxladım və sizinlə artıq 3 gündən sonra videonun davamını çəkərək sizinlə bölüşmək istədim. Bəli, mən sizə dedim ki, özüm üçün almışam bu məhsuldan və sınayacağım və nəticəni sizinlə bölüşəcəm. Bəli, artıq mən bu məhsulu neçə dəfədir sınadım? 3-4 dəfə, belə deyək, sınadım. Bəli, davamiyyətli etmək daha yaxşıdır. Davamiyyətli etmək çox yaxşıdır. Mən artıq bunu istifadə etmişəm, sınamışam və videonun əvvəlində mən sizinlə paylaşdım və qeyd etdim ki, videonun sona qədər izləsəz, açıqlama olacaqdır burdanmı, o məhsul elədir. Gördüyünüz kimi işlənmiş forması görsənir ki, artıq işlənibdir və əlbəttə ki, məhsul haqqında sizinlə nəticəni olduğu kimi bölüşəcəm. İlk paylaşım videolar, çoxlu elə bir videolar paylaşırlar və göstərirlər ki, çənədə və yaxud qara burun üzərində üzdə, yəni olan qara nöqtələri anında üzə çıxardır və ondan azad olursan. Bəli, necə ki, belə video paylaşılır, necə ki, göstərilir orada ki, qara nöqtələr anında üzə çıxır. Sizə ilk videonun, yəni başlanğınca da necə göstərdiyi ilə bir video paylaşmışam və bu həqiqətdirmi deyə paylaşdım. Və eləcə də bunun başqa görə də bu videonu, bu məhsul haqqında video çəkilib və paylaşılıb. Bəli, mən çoxlu araşdırma apardım və müxtəlif insanların bunun haqqında fikrini də gördüm. Misal, nə ki, mən kompüter arxasında oturmuşdum. Misal, bu xanım üzünə çəkir və ilk videonun əvvəlində biz görürük, o təəccüblənmiş bir formadadır bunun effektində və bizə də doğrudan da çox maraqlı gəlir, doğrudan mı belədir və bu videoya baxdıqda bizə aydın olur ki, bu videonun ilk başlanğıcında bu görə bu videonu paylaşaraq, necə ki, mən də video paylaşmışam, paylaşaraq əslində bu videoya baxıb dəqiq məlumat almağa cəlb edir. Bəli, videoya baxdıqda isə bizə aydın olur ki, bu məhsul əslində ilk başda görsənən, yəni üzərinə ox işarəsi gələndə gəlməmiş, görür ki, burada göstərir ki, qara nöqtələr çıxıbdır və bu təəccüblənir. Lakin bu xanım diqqətlə videonu axıra kimi izlədikcə görürük ki, heç də qara nöqtələr üzə çıxmır və bu video, bir çox videolar var bu haqda. Bu videoda da bəli, bu xanım da istifadə edir, həm belə yaşıl qabda olan istifadə edir, bir balaca baxaq və eləcə də başqa bir qabda olanı da istifadə edir, üzünün yarı hissəsinə yasəmən rəngdə olan qabda olan belə bir məhsuldan istifadə edir, bir hissəsinə isə yaşıl rəngdə olan qabdan istifadə edir və nəticəni görmək istəyir. Mən videonu bir balaca önə gətirirəm və gördüyünüz kimi bir hissəsinə bundan istifadə edir, bir hissəsinə isə bizim əlimizdə olan məhsuldan istifadə edir. Və bu xanım da nəticəni görmək istəyir, lakin videonun biz bir balaca axırına gedirik, artıq üzünün hər iki hissəsini silibdir və xanıma yaxından baxanda, hansı ki telefonla görsə, üzü parıldayır, lakin qara nöqtələr çıxdığını biz bunda görmürük, bir balaca geri qaydıram, bir balaca da. Gördüyünüz kimi heç də qara nöqtələr çıxmayıbdır. Yəni, hər ikisindən istifadə edəndə heç də qara nöqtələr çıxmayıb. Lakin xanımın üzərində, üzündə ağarma, parıltı görürük. Bəli, indi isə mən bu videonu bir balaca geri qaytarıram ümumiyyətlə və göstərirəm, gördüyünüz kimi çoxlu videolar var, çoxlu araşdırmalar apardım, videolara baxdım, oxudum, bu haqda məlumat aldım. Bəli, bəlkə də ola bilər ki, çoxları hansısa bir formada göstərərək cəlb etmək üçün belə bir videolardan istifadə edir. Bəlkə də videoların hamısına baxdıqda sadəcə olaraq kiminsə bu paylaşımını ifşa etmək üçün bu videolar çəkilib. Biz indi hamısına baxmayacaq, lakin mən bir neçəsini göstərdim. Misal üçün bunu göstərdim və bu xanım da yoxlayır, nəticəsini bizlə bölüşür ki, belə heç də qara nöqtələr çıxmır və sizə bir qədər əvvəl göstərdiyim bu videoda da bəli göstərilir ki, bu yaşıl maska, yəni bu yaşıl qara nöqtələr üçün olan vasitənin nəticəsi. İndi isə mən sizinlə öz nəticələrimi bölüşmək istəyirəm. Əziz xanımlar, uzun deməyəcəm, qısa deyəcəm, çünki videonun çox uzun olanda bilirəm ki, xanımlar işindən əlaqəli çox da baxa bilmirlər, lakin bizə məsləhətli, hansı vacib məsləhətlərə qulaq asmalıyıq, diqqətlə ki, istifadə etdiyimiz məhsullar haqqında bilək. Bəli, qara nöqtələri heç də üzdə çıxartmadım, bəlkə bir müəyyən bir müddətdən sonra bir nə qədər qara nöqtələri üzə çıxartmış ola bilər, lakin biz videonun başlanışda olan videodası kimi heç də tam olaraq qara nöqtələri üzə çıxartmır. Lakin necə olur? Dərini ağardır, parıldayır, parıldadır, dartıcı effekt verir. Əsas bu vasitənin nəticəsini sizinlə bölüşürəm. Mənim bəli xoşuma gəldi və eləcə də bir neçə xanım da öz fikrini bildirir ki, qeyd olunmuş bəzi videolarda kimi qara nöqtə heç də elə qabarıq formada çıxmır və yaxud hansısa bir sanaqlar qabarıq formada çıxmır, lakin dərini dartıcı effekt verir, ağardır, bəzi nöqtələrdən azacıq xilas edir. Davamiyyətli istifadə etdikdən sonra daha dəqiq effekti görə bilərik, lakin yəni videonun önündə, ilkində, başlanğıcında qeyd olunan videodası kimi bir nəticə gözləməyin. Əgər istəyirsinizsə ki, doğrudan da üzünüz ağarsın, dartıcı effekt versin, dəriniz şəffaflansın, təravətlənsin, dəridə mən rahatlıq hiss etdim, yumşaqlıq hiss etdim, ağarma hiss etdim, canlanma hiss etdim, şəffaflıq hiss etdim. Bəli, bunları, bu nəticəni siz də əldə etmək istəyirsinizsə, buyurub bu məhsuldan sifariş verə bilərsiniz.
Çox sağ olun, bu qədər nəticəni sizinlə bölüşdüm. Növbəti nəticələr əldə edərəmsə, yenə bu məhsul haqqında sizinlə bölüşərəm. Və bir daha qeyd edirəm, əgər bu məhsulu kimsə istifadə edibsə, təcrübəsi varsa bu məhsul haqqında, xahiş edirəm, rəy bölməsində bizimlə paylaşın. Bizi izlədiyiniz üçün, dəstək olduğunuz üçün təşəkkür edirəm. Allah amanında qalın.